artisti, sevimli sənətkarımız Flora Kərimovanın hal-hazırki açıqlaması bütün dünyanı lərzəyə gətirəcək, elə sizi də şoka salacaq. Bu haqda isə daha ətraflı növbəti sujetimizi izləyək. Xalq artisti Flora Kərimovanın nəhayət ki üzü güldü. Kərimovanın qızı Zümrüt Londondan vətənə döndü. Mən 3 gün olar buradayım artıq. Ana bala bir xeyli müddət kamera önündə bir-birinə sarıldı. Sənsiz gözüm yolda qalıb, darıxmışam sənin üçün. Sənsiz gözüm yolda qalıb, darıxmışam sənin üçün. Mən səslənim batma dərdə eləsin. Olay bala, anan qurban boyuna. Zümrüdün dönüşü də əbəs deyildi. Müğənninin qızı vətənə, anasına həsr olunan filmə bənzər klipdə çəkilmək üçün qayıdıb. O mənim ideyamdır, Zümrüd də bilmirdi. Buna Zümrüdə tələb qurduq. Çoxdandan Elçin bəylə, Elçin İmanovla Yalanmış Yalan xanım İsmail qızın sözlərini mahnı yazmışdı. Mən ona bəstələyəndə, yəni mənim birinci müəllif konsertinin ərəfəsində idi. Elə oldu ki, Flora xanım müəyyən səbəblərə görə o mahnını oxumadı. O konsertdə oxumadı. Amma mən çox xoşbaxt, yəni anlar yaşadım. Mənim sonuncu, yəni 50 illiğimə hazır olmuş konsertdə Flora xanımı nəhayət ki təqdim elədi. İşte çöküb ağlamağın yanı, mənə ömürlük bağlamağın yanı, bu yer üzündə yaşamağın yanı, yalanmış yalan. Elə bir ssenari quruldu ki, biz gərək, mən düşündüm, mən Cəvid bəydən xahiş elədim ki, biz mütləq Zümrüdü çəkməliyik. Qızı anasının cavanlığını oynayacaq sən demə. Bu dərəcədə məsuliyyətli birinci dəfədir. Mən biraz özümü aktrisa rolunda az təsəvvür edirəm. Şərəf görmürəm. Mən həmişə fikirləşmişəm ki, atama oxşuyuram, atama bənzəyirəm. Amma hamı elə deyir. Düşünürəm ki, oxşarlığıma görə bəlkə insanlar məni o klipdə qəbul eləyə bildilər. Həyat yoldaşımın vallahi xəbəri yoxdur hələ. Xəbəri yoxdur da qızım. Özü bugün bildi. Ancaq özü gəlməmişdən qabaq qaynanəsinə demişdim biri. Bir də gördüm ki, qaşlar çap oldu belə. Onun qaşları çapılanda mənimki lap çapıldı. Gördük mənim də qaşlarım çapılıb, dedim çox gözəl, qoy gəlsin, özü seçər. Məsələnin ən maraqlı məqamı isə həmin klipin mahnısı oldu. Əgər xatırlayırsınızsa, Yalan mahnısını illər öncə xalq artisti primadonna İlhamə Quliyeva ifa etmişdi. Sensiz danışıp gülürəm deyirdi, deyirdi ayda üzünü görürəm. Deyəsən səni istəyirəm deyirdi, sensiz danışıp gülürəm deyirdi, deyirdi ayda üzünü görürəm. Ama o yalanın musiqisi tam fərqliydi. İlhamə Quliyeva bu sözlərə mahnı yazmışdı, oxumuşdu. Musiqisi Faiq Sucəddinin. Ancaq bu mahnılar çox müxtəlifdirlər. Mənim mahnım sırf estradadır. Sırf, təbii ki, hər iki mahnının da yaşamağa haqqı var. Düz üstə çöküb ağlamağın yalan, mənə ömürlük bağlamağın yalan, bu yer üzündə yaşamağın yalan, yalanmış yalan. Mən bilirdim o mahnı artıq neçə il səslənirdi və Elçin bəy o mahnını gətirəndə, onu oxuyanda, mən məşq eləyəndə mən bilirdim ki, İlhamə qoyub bu mahnını. Mənə fərqi yoxdur, əgər bir mahnı mənim efamda yaxşı. Bir də mən onun mahnısını oxumurdum axı. Bir üstə çöküb ağlamağın yalan, ölüncə mənə bağlanmağın yalan. İllərdir davam edən müharibə bu mahnıyla daha da alovlandı. O xanımın baş ağrısı olar mənə, mən mahnını oxumuşam. Gözəl bir musiqi oxumuşam. Kərimova öz ifasıyla həmkarının ifasını müqayisə belə eləmədi. Səsimə səs çatmır. Bacarığıma bacarıq çatmır. Düşüncəmə düşüncə çatmır.
Mən kimdən qorxum, qurban olum sizə. Xalq artistlərinin savaşı bir daha el aləmə yayıldı. Elə insanlar var ki, mən barışsam onlarla, xala qurban, onda mən onların mənə deyən iftirası ilə razılaşıram. Onda mən onları deyən təhqirləri qəbul eləyirəm. Bu qədər mən yox dedim ki, indi o da yox deyir. O qədər yox dedim ki, gördü ki, məndən bir səs çıxmır. Var idi, cəhd var idi. Ortada adamlar var idi ki, bizi barışdırmaq istəyirdilər. Yox, qızım, təbiətçi müxtəlif insanlar. Bu iki sənətkarın illər öncə dost olduğu hamıya bəlli idi. Amma Kərimova bu fikirləri də alt-üst elədi. O Quliyeva ilə heç vaxt rəfiqə olmadığını dönə-dönə vurğuladı. Hətta şəhərdə elə bir söhbət gedir ki, nə vaxtsa rəfiqəli eləmişik. Heç vaxt elə olmuyor. Mən təəccüb edirəm bunu deyəndə. Olmamışıq, heç vaxt olmamışıq qızım. Ola da bilmərik yaxı. Biz ayrı-ayrı dillərdə danışırıq. Bizim üçün doğma dilimiz ayrı məna verir. Hərəmizin, doğma dilimizin hansısa bir sözü ayrı mənada qəbul olunur. Xanım kimi deyir, o sevmir geyinməyi. O deyir, mən sadə geyinirəm həmişə. O elə sevir, o onun stilidir. İlhamə isə sevir həmişə geyinsin. İlhamə isə sevir, misal üçün həmişə üzük də taxsın, bərbəzək də taxsın. Səliqə ilə dəbdəbə arasında mən çox böyük fərq görürəm. Niyə geyinmirəm? Ona görə mənə çox olur, bu yaxınlarda imij sözü çox dəbdəbəliyə deyirlər. Siz dəbinizi dəyişmək istəmirsiniz, imicinizi dəyişmək istəmirsiniz. Yox. Mən istəmirəm ki, hansısa bir dinləyicim mənim, boynu bükük, mən şəxsi münasibətimdə, mənim aksesuarıma baxsın, mənim əynimə, mənim qulaqlarıma. Eyni vaxtın insanıyıq, məncə eyni dünyanın insanıyıq, eyni torpağın insanıyıq, eyni dünyanın yox. Hər bir sahədə, tək incəsənətdə yox, müfənnlər arasında yox, hər bir sahədə rəqabət olmalıdır. Rəqabət paxıllıq demək, rəqabət özünü itirmək demək, rəqabət həyatda səmtini düz getməmək demək. Həmkarının əməliyyat keçirdiyini bilən ifaçı ona şəfa diləsə də elə bir açıqlama verdi ki, bu sözlər hər kəsi heyrətdən donduracaq. İndi xəstəxanadadır İlhamə xanım. Bilirəm, ürəyindən operasiya olub. O gün halallıq istəyirdi. Mən halallıq? Yox, mən halal eləmədim. Mən halal eləmədim. Tükürpədici etiraf Flora Kərimovadan gəldi. Mən düz danışmalıyım. Niyə mən yalan deyim indi? Çalışıram, mənə inansınlar. Mən halal eləmədim. Mən halal eləmədim. Sən demə, bu xalq artistləri arasında gedən savaş yumşalmaq üzrəymiş. Amma yenə də müsbət nəticə əldə olunmadı. Eləmədim. Mümkündür. Evlatlarım məni danlayır. Qızım danlayır, oğlum danlayır. Mən 2 nəfərə halal eləməyəcəm. Bir faiqə, bir İlhamiyə. Bizə uyğun gəlmir. Ya deyir ki, mənim 50 dənə bir balon, brilyantım var. Sonra da deyir, mənə halal eləyir. Belə görünür ki, tükürpədici açıqlamalar illərdir bitməyən savaşı daha da şiddətləndirəcək. Bu müsahibə hələ uzun müddət danışılacaq. Operasiyadan keçmək çox böyük sınaqdır. Mən neçə dəfə elə çox əziyyət vaxtlarına düşmüşəm, şəfa diləmişəm. Mən onun həyatına qıymıram. Allah yazan bir ömürdür təbii, ancaq həyatına qıymıram. Ancaq biraz xəsiyyəti dəyişsə yaxşı olar. Beləcə gəlib çatdıq bugünkü verilişimizin də lap sonuna. Show biznes aləmindən hələlik bu həftəlik bu qədər. İndi isə təşəkkürlərin zamanıdır. İlk təşəkkürümüz isə dəyişməz sponsorumuz olan Jale şirələrinə olacaq ki, tam təbii 100% konservativ olan Jale şirələri məhz sizlər üçün hazırlanır.
Və bir də təşəkkür etmək istəyirəm saç düzümünə görə Trend Studiyadan gözəllər gözəli Elvira xanıma təşəkkürümü bildirirəm. Bir də əynimdə gördüyünüz bu çox gözəl libasa görə hər zaman təşəkkürümü bildirdiyim Şeri Hill olacaq dəyişməz ünvan Zövqlü xanımların məkanı Üzeyir Hacıbəyli 16 ünvanında Malakan bağının düz yaxınlığında yerləşir. Şeri Hill əsl Amerika brendidir. Sonda isə ən böyük təşəkkürlərimiz siz tamaşaçılarıdır ki, bu bir saat vaxtı bizimlə səmərili keçirdiniz. Belə düz bir həftədən sonra dəyişməz vaxtı, dəyişməz məkanda yenidən görüşünüzə gələcək yeni xəbərlərlə. Odur ki, bizi gözləməyi, izləməyi unutmayın. Sağ olun, salamat qalın.